Çünki bəzi hallarda sahibkarlara qarşı ədalətsizliklər göstərilir. Onların işinə müdaxilələr olunur. Onlara qarşı əsassız tələblər irəli sürülür. Qanunsuz ödəmələr tələb olunur. Bütün bunlara son qoyulur və son qoyulacaq və bütün hallarda həm inzibati tədbirlər, həm cəza tədbirləri davam etdiriləcək. Bu belə çıxı gəlsin. Gəlsin, qo gəlsin, qo gəlsin. Şikayətçi Ədalət Qəmbərov qeyd edir ki, onun Hacqabur rayonunda 400 hektara yaxın fermer sahəsi var. Sərəncama əsasən, bu sahə 2025-ci ilə qədər ona sahibkarlıq etməsi üçün verilib. Şikayətçinin sözlərinə görə, Hacqabur rayon icra hakimiyyətinin başçısı və bir neçə vəzifəli şəxslər maddi maraqlarının olduğuna görə bu torpaq sahəsini onlardan alıb başqa şəxslərə satmaq niyyətindədir. Hətta bu torpaqlarda fəaliyyət göstərmək üçün onlardan dəfələrlə pul tələb olunub. Mən ordu sıralarına təhsil olandan sonra istədim ki, kiçik sahibkarlıqla məşğul olum. Bu barədə Hacqabur rayonu icra hakimiyyətinə ərizə şəklində müraciət edim mənə torpaq ayrılması barəsində orada heyvandarlıqla məşğul olmağa. 2010-cu ilin sentyabr ayında icra hakimiyyəti mənim ərizəmə müsbət rəy verərək mənə 400 hektar dövlət torpağından örüş üçün torpaq ayrıldı. Mən həmin ildə orada heyvandarlıqla kiçik bizneslə məşğul olmağa başladım. Ana buna baxmayaraq 2013-cü ildən rayon icra hakimiyyətinin başçısı və onun bəzi vəzifəli şəxsləri icra hakimiyyətində bu torpağı hansı yollarınıza olaraq məndən almaq istədilər geri. Bu nəticəsində də ki, dəfələrlə mənə bildiriş, təzyiqlər oldu. Təzyiq olandan sonra mən yerli məhkəmələrə müraciət elədim. Yerli məhkəmələrdəki qətnamələri mənə tərəf çıxartdı. Hətta ki, Ali Məhkəmə gedərək 2012-ci ildə Ali Məhkəmədə çıxardılmış mənim xeyrimə qətnaməni qüvvədə saxladı. Buna baxmayaraq, icra başçısı 2013-cü ildə əvvəlki mənim şərik olduğum şəxsə torpağı, həmin torpağı təzədən təzə sərəncama ona verdi. Bugünkü günədə mənim məcburiyyət qarşısında torpaqdan çıxartmaq istəyirlər. Hətta ki, elə vaxt olur ki, mənə pul təklif edirlər ki, hər hektarına bu qədər versin. Nə qədər konkret olaraq? Konkret olaraq bu, mən deyirəm sizə ki, 400 hektardır, onun 100-100 hektarı dövlət olundan üçün əkinçilər pisi edir. 297 hektara məndən 35 min pul istəyirlər. Mənim də ki, o qədər verməyə pulum yoxdur. Hansı ki, mənim müqaviləm var 2025-ci iləcən müqavilə əsasında torpaq mənə məxsusdur. Hər ildəki dövlətin torpaq rüsumun vergisini ödəyirəm. Yenə də ona baxmayaraq, ancaq təzyiqlər altında məni məcburiyyət qarşısında torpaqdan çıxarmaq. Bu yaxınlarda, oktyabrın 22-sində birtərəfli məhkəmə iclası keçirilib. Mənim iştirakım olmadan Hacqabur rayon məhkəməsi Həmid müəllim Əzizov birtərəfli qərardar çıxardı. Hansı ki, mən o prosesə iştirak edəməmişəm. Ondan 10 gün üstündən keçəndən sonra təzədən məhkəmə olub, məhkəmədə ancaq mənim məxsus yataqda, fermer təsərrüfatında mənə məxsus olan torpağı təzədən mənə qətnamə əsasında məcburi qaydada orada çıxarılmağı qətnamə verib. Bizə şikayət videosu göndərmişdiniz, həmin ərazidə baş verən videoda. Xanım Zəhmətova sözü təqdim edin. Qəmbərova Təranə İsmail qızı. Həmin vaxtı torpaq, yəni həmin videoda siz də müraciət edirdiniz, çıxış edirdiniz. Orada polis əməkdaşları vardı. Polislər ora nəyə görə gəlmişdilər? Bizi çıxarmaq üçün. Məcburi qaydada çıxarılmağa. Məhkəmə qətnamə çıxardıb ki, orada məcburi qaydada çıxarılsınlar. Həmin fermer ərazisində bildiyim qədərilə orada kimlər yaşayır, kimlər qalır? Dörd çoban ailəsidir, ailəsi ilə, bir də özümüz. Oradakı mən, qardaşım da Adamda gedən döyüşlərdə şəhid olub. 93-cü ildə, 94-93 ərəfələrində orada buruşub, qəhrəmancasına həlak olub. Bayaq söhbət zamanı qeyd elədiniz ki, sizdən Hacqabur rayon icra hakimiyyətində kimsə şəhidim var demişsiniz, amma hörmətsiz cavab edir. İskəndər Utariyev,
Neçə dəfə mən müraciət eləmişəm ki, orada şəhidin ailəsi də dolanır, köməklik olunur, onun da heyvanı var orada, o da onunla, onun iki qızı var, onunla ilə dolar, o heyvandarlıqla məşğuldur o da. Onun adına olmasa da, bizim adımıza deyib, biz götürmüş torbağa, hamımız, elə bütün ailə üzvlərimiz oradan dolanır. Cənab Prezident, Hacıqabul rayonun icra başçısının özbaşınalığı, qanunsuz hərəkətləri Hacıqabul rayonun sakinlərin sizə qarşı çıxardır. Biz bilirik ki, bu olaylardan sizin xəbəriniz yoxdur. Xahiş edirik, bizə köməklik göstərəsiniz. Mən şəhidim əsasında dövlətimizin başçısı, Ali Başkomandına, İlham Əliyev cənablarına və dövlətimizin birinci vice-prezidenti Mehriban xanım Əliyevə bu barədə bizə xahiş edilən imkan dərəcə köməklik edəsin. Bundan əlavə deyə bilərəm ki, dövlətimizin başçısı cənab İlham Əliyev həməşə sahibkarlara dəstək olub və hətta ki, yerli icra hakimiyyətlərinə də sahibkarlarla yaxın münasibətdə olsun, onların bütün nə şikayətləri varsa onlara qulaq assın, onları vaxtı-vaxtında yerinə yetirilsin. Mən yenə də dövlətimizin başçısından, vice-prezident Mehriban xanım Əliyevədən artıq zərdə xahiş edirəm ki, bu barədə bizə köməklik göstərsinlər, köməkləsinlər.